Mən Samir Simran bu rəvayətimi saatlı şərtlərlə həsr edirəm. Allah cəmi şərtlərimizə rəhmət eləsin. Salam verək Qarabağdan doğma Azərbaycana, bir ömürlük zərbə dəysin alçaq Ermənistana. İgidlərin sayəsində bitdi Qarabağ əsrəti, şəhidlərin sayəsində bitdi Qarabağ əsrəti. Saatlı şəhidlərinin adını qeyd eləmişdim, ötən rəvayətimdə mən sizlərə söyləmişdim. İndi isə qeyd eləyim növbəti igidləri, unutmarıq biz et zaman qəhrəman şəhidləri. Mən dedicə gözüm dolur şəhidlərin adların, borcumuzdur yad eləyək vətənin evladların. 2015-ci ilə diqqətlə salsaq nəzər, Fariz Novruzovun qəhrəmanlığını hər kəs bilər. Gizir kimi Ağdamda vətənə qulluq edirdi, döyüşlərdə məharətlə həmşə öndə gedirdi. Gecənin bir aləmində gözlənilməz bir anda, ürəyindən güllə dəydi Farizin o zamanda. Oğlu Turalın adın çəkib sonda yumur gözlərin, bu vətəndə silinməzdi qardaş sənin izlərin. Düşmanları məhv edirdi məharəti ilə bir-bir, tarifə yazdırdı adın şəhid Ağayev Cavanşir. Döyüşdü o Qubadlıda, Füzuli Zəngilanda, yer göy qan ağlayırdı Şuşada şəhid olanda. Cavanşir öz mərdliyini göstərdi hər yana, güc ölsəydə heç vaxtı baş əyməri düşmana. İndi deyim şəhid Xəzri Sarı Belmir oğlunu, vətən həmşə yad eləsin bu cür məğrur oğlunu. Murov dağında döyüşdü şir kimi, aslan kimi, qovuşdu öz şəhadətinə şəhid qəhrəman kimi. Cavan yaşda çox arzular var idi ürəyində, bilməzdi şəhid olacaq o öz gələcəyində. Fərqlənibdi xidmətində yaxşı naliyyəti ilə, Nicat Füzulidə döyüşdü güclü cəsarəti ilə. Saatlının seyidlər kəndidir doğma ünvanı, heç vaxtı unutmaq olmaz o cürünə oğlanı. Şəhid oldu qazandı öz rəhmətini qardaşım, saxlayacam mən ölüncə hörmətini qardaşım. İlahi rəhmət eyləsin bütün şəhidlərimizə, cənnət Qarabağımızı bəxş eylədi onlar bizə. Soltanabad kəndindən Ağayev Ceyhunda var, onun adını qeyd edirəm mən hər kəsə aşikar. Nişanlı idi amma heyif toyunu görmədi dostlar, düşmanı məhv eləyirdi keçirdi xeyli dostlar. Xeyli düşmanı məhv etdi o qəhrəman qardaşım, sonda qovuşdu cənnətinə mənim cavan qardaşım. Rəşidov Matiq haqqında söhbət edim indi mən, döyüşlərdə məhv eləyib qardaş xeyli düşmən. Dədə Qorqud kəndində həyata açmış gözün, hər kəsə öz hörməti ilə tanıtdırıbdır özün. Vətənpərvər oğul idi, vətənini çox sevirdi, Qarabağda döyüşürdü, irəli doğru gedirdi. Döyüşdü o igid kimi Hadrut azad olanda, tarixə düşdü şəhid kimi Hadrut azad olanda. İndi isə qeyd eləyim Kəmaləddinin adın, unutmalı olmaz heç vaxtı o cür vətən evladın. Xeyli düşmanı məhv edib Şuşada igid qardaşım, şəhadətinə qovuşubdur sonda şəhid qardaşım. Şəhidlərin sırasında Amin Vaqif oğlu var, doğmalarına yar olsun hər vaxtı pərvərdigar. Cəsarətlə döyüşlərdə düşmanı peşman eləyib, Allah ona İmam Hüseyn cənnətin ehsan eləyib. Həsanov Elbin haqqında verim sizə məlumat, hətta onun yerişindən düşman edib ehtiyat. Düşmanlara qan uddurub bu igid Zəngilanda, şəhadətinə qovuşubdur bu şəhid Zəngilanda. Asif oğlu Şahbazo Vaqifdən edim söhbəti, Qarabağda şəhid oldu qazandı o rəhməti. Onun qəhrəmanlığını hər tərəf hər yan bilir, Saatlının Soltanabad şəndinə şəhid gəlir. Qarşıladı öz şəhidin Saatlı hörmətini.
rəhmət ilə Aqif də həmən günü qovuşdu cənnət ilə Danışdıqca gözüm dolur Zeynalı haqqında mən Döyüşlərdə hər dəqiqə qazanıbdır o əhsən Yaralı halda sonuna kimi döyüşüb torpaq üçün Sonda isə cənnətinə qovuşub torpaq üçün Can verəndə qucaqlayıb üç rəngli bayrağımızı Onların sayəsində biz qaytardıq torpağımızı Məhərramov Arizaqda mən nə desəm də azdı O da Qarabağ torpağında adını tarixə yazdı Snayperçi həm də mənim kəşfiyyatçı qardaşım Dəqiq hədəf nişan alıb mənim atçı qardaşım Allah ona bəxş elədi sonunda cənnət payı Şəhidlik oldu Arizin həyatda qismət payı Ad Gözəlov Ceyhun əvəz oğlu da var şəhiddi Yazdı adın tarixə o unudulmaz igiddi Mərd kimi göstərdi Şuşada igid qəhrəmanlığın Bizlər üçün örnəkdi şəhid qəhrəmanlığın Şəhidlərin sırasında vardı Səlim qardaşın İgidliyin hər kəsə aşkardı Səlim qardaşın Tərtərdə gedən döyüşlərdə göstərib özünü Xeyli düşmanı məhv edib deyib bu cür nə sözünü Qarabağ Azərbaycandır bunu unutmarıq bir an Biz haqqın tərəfdarıyıq bizdə olmuyub yalan İndi isə adım deyim mən Həsənov Nemətin Qarabağda şəhid oldu qazandı öz rəhmətin Saatlının Cəfərxan kəndindən olan qəhrəman Yaşayacaqsan ürəklərdə hər dəqiqə sən hər an Nazim oğlu Zamin Əli Sultanovdu soy adı Düşmanı məhv eləyirdi bizim vətən evladı Saatlının qara nuru kəndidir doğma ünvanı Layiqincə təmsil etdi doğma Azərbaycanı Həmən kəndin qəhrəmanı İgid Əl Səfada var Ağladıbdı düşmanları Qarabağda aşikar Mərdliyi ilə qovuşubdur şəhadətinə Əl Səfa Qurban oğum sənin bu cür məharətinə Əl Səfa Unudulmazsan heç zaman keçsə də milyon əsir Mircəlal kəndindən olan şəhid məmiş ov qədir Layiqincə düşmanları sındırıb məhv elədiz Qarabağ Azərbaycandır haqqı deyib söylədiz İmam Hüseyn yolun gedən ey vətən aşiqləri Heç vaxtı unutmarıq bu dünyada sizləri Heç vaxtı unutmarıq bu dünyada sizləri